bilirdim be olacaq. Mən bəxtim belədir. Sənəm, sən niyə belə danışırsan? Görmürsən Allah uşağımı. Sənəm, qoy alsınlar, aparsınlar uşağı. Mən sənin yanındayam, sənəm. Ciyəri yansın oyun cidin, ciyəri yansın. Allah belasını versin, gör neynə. Ay Röz, sənə deməmişəm, oyun cidin adını çəkmə. Deməmişəm sənə! Sözü tutar! Düz deyirəm, ay sənim. Görmürsən bacını qardaşı düşmən elədi. Sənəm, uşağı ver. Vermirəm. Vallah belə eləyib özünü daha da pis eləyir. Verməyəcəm. Uşaq mənimdir. Bax, Zoltan, bu uşaq indi bu evdən çıxsa mənim sənətdə qardaşım olmayacaq. Sənəm, uşağı ver onlara. Vermirəm bu uşağı. Dedim sənə uşağı ver onlara. Sənəm. Ay, kız, ver. Vermirəm. Sənəm, bir dəqiqə deyən, sənəm. Sənəm, qulaq as mənə. Vermirəm. Uşağı ver sənəm, xahiş edirəm. Sənəm, ver uşağı. Vermirəm. Sənəm, ver, ver onlar uşağını, ver. Ana, qoyma. Çıxın, gedin, nə çıxın, gedin. Ana, qoyma. Çıx, get, Sultan. Ana, qoyma. Az. Ay, ay. Sənəm, bir dəqiqə deyim. Aparırlar, qoyma. Allah öldürsün səni, incə Allah öldürsün. Uşaqlarımı necə düşmən elədi bir-birinə? Qorxmaz, belamı versin. Qorxmaz, qoyma, barla.